Türkiye Merkezi Bankının rəhbəri Hafizə Qayə Erkan vəzifəsindən istifa edib. O bu barədə Twitter hesabında məlumat verib. Hazırda iqtisadi proqramımız öz bəhrəsini verməyə başlayıb. Ehtiyatların artması, iqtisadi göstəricilər, inflyasiya tendensiyası bu uğurun sübutudur. Müsbət irəliləyişlərə baxmayaraq, ictimaiyyətə məlum olduğu kimi son vaxtlar nüfuzuma qarşı böyük kampaniya keçirilib. Bunun ailəmə və yaş yarımlıq körpəmə təsir etməməsi üçün prezidentdən vəzifəyə təyin olunduğum ilk gündən şərəflə yerinə yetirdiyim vəzifələrimdən azad etməyi xahiş etdim, Erkan bildirib.